ben de dahil olmakla onun hakkında objektif ve gereksiz fikir söyleyenlerin hamısını hedef alıp ve hedefine bir cüre iptitlerle böhtan ve gereks dolu fikirler söylüyor. Bu elbette təəssüf doğurur. İçimden qatışıq onun hakkında fikir söyleyenlerin heç birinin Ramiz Mehdiyev'le şəxsi qərəzliyi yoxdur. Fikir sadəcə olaraq bugün Elmir Akademiyasında yaranmış olan çox ağır durumun aradan qaldırılmasıdır. Azərbaycan elminə böyük karifeylər verən bu elm məbədini çox acınacaqlı durumdan çıxarmaqdır. Bunun üçün onsuz da problemlərin içərisində olan Elmir Akademiyasının bunun gəlişindən sonra daha büyük bataqlığa, daha büyük problemlerin içine salınmasından çıkmasının yegane yolu kimi bunun istifaya gitmesiyle bağlı təliflerdir. Bakın görün, yazıların hiçbirinde bunu şahsiyyatına, mənliyinə toxunacak bir dən ifade işledilmiyor. Bəli. Ancak bunun cevabında her bir insana bunun öz xasiyyatına uygun olarak aşağılayıcı fikirleri yer alır. Hamını hedefe götürerek onları aşağılamağa çalışır ve yazısında daha çok devletin üstüne ittihamını atır, bütün meseleleri özden məxsus şekilde konkret bir adamın fikrini ifade ederek onun fonunda devleti ittiham etmeye çalışır. Eğer okusanız siz bunları görebilirsiniz ve çok gerekli bir yazıdır ve ben deyirdim ki bu yazı hiç de Ramiz Mehdiyev'e hak kazandırmıyor ve bu hem de indiki durumda Milli Elmlər Akademiyasının ağır vəziyyətindən çıxış yolu deyil bu yazı. Çok təəssüf edirəm ki qərəzlən doğru yazılar belə ifadələr burada geniş yer alıb hər bir kəsə qarşı, eyni zamanda mənə qarşı güya məni troll adlandırır. Mən kimin haqqında bu belə fikirlər söyləmişəm? Sadəcə olaraq tanıdığım, bildiğim ve aynı zamanda peşeme uygun olan tarih institutunun üzerine gittiği zaman hürmet ettiğim kifayet kadar Azerbaycan ilim alemine, tarih ilimine büyük tövbeler vermiş, ciddi tövbeler vermiş Kerem Şiroğlu'nun üzerine haksız hücumundan sonra ben ona bir yazı yazdım. Ondan sonra da öz institutlarının emektaşları bunun hakkında, akademiyanın faaliyeti hakkında elə farklar ortalığa koydu ki necə deyirler, adamın ayağının altından yer kaçırdı. Bu elmi ocağı deməli qohumbazlıq, dostbazlıq, intriqa, ondan sonra korrupsiya, dövlət əmlakının, dövlət vəsaitinin sağa sola hara gəldi xərclənməsi, bu cür farklar söylərdi. Baxın görün, mənim yazımda kiməsə bundan bağlı kiməsə isnad edib fikirlərimi söyləmişəm. Mənim haqqımda deyir ki, güya məni İsrailiyyəmdən qovublar. Çox qeyri-ciddi fikirdir. Qeyri-ciddi fikirdir, çünki mən artıq 2005-ci ildən İsrailiyyəmdə dəyərli seçicilərimin etimadını qazanırıq olmandat əldə etmişəm. Hər zaman seçicilərimin yanında olmuşam, onların problemlərinin içərisində olmuşam və imkanım daxilində onların çətinliklərinin problemlərdən qaldırılması üçün bütün imkanlarımı əsirgəməmişəm, imkan daxilində olaraq hər tərəfi köməkliklə yardım göstərmişəm. Fəzəmən, bu bilirsiniz mi? Ha, buyurun. Mən azı sosial şəbəkələrə girsinlər və mənim həmin dairədə fəaliyyətim haqqında kifayət edən məlumatlar əldə edəcəm. Qaldı ki, orada güya mənim qovulmağımla bağlı. Bu belə şey deyildi. Yəni, Ramiz Mehdiyevin pərdə arxasında olaraq oyuna salmış olduğu insanların əməllərinin nəticəsiydi. O da mənim hörmət etdiyim bir qazi göndərilmişdi bura. Başqa bir xanım var idi, başqa bir insan var idi. Onların başqasını seçki dairəsini ləğv etməyə çalışırlar. Aha, Ramiz Mehdiyev göndərmişdi Fəzəl mənim deyirsiz onları. Bəli, onların arxasında bu oyunlar, bütün bu oyunların arxasında durur. Azərbaycan nə qədər çirkin işlər varsa, inanın, onun arxasında Ramiz Mehdiyev.
Azerbaycan'da harda problemler, ciddi karakter taşıyan problemler varsa onun arkasında Ramiz Mehdiyev'in əməlləri dur. Çünkü onun uzun illər hakimiyyətdə olduğu dövrdə kifayət edən geniş şəbəkəsi formalaşır. Hansısa bir formada, hansısa bir şəkildə onlardan istifadə etməyə çalışır, ya onları təhdid edir, ya onları qorxuzur, ya onları məcbur edir ki, onlar bunun o qoregəlməz oyunlarında iştirak edəsindir. Mənim hörmət etdiyim o qazini də, hörmət etdiyim o xanımın da bu proseslərdə mənə qarşı yönəldilmiş olan deməli, radikal addımlarından təmkinlə, səbirlə yanaşaraq biz xalqımızın səsini qazana bildik və mənim ünvanı demiş olduğu bu fikirlər tamamilə yanlışdır, tamamilə qeyri-obyektivdir, qərəzlidir və təəssüf edirəm ki, bundan nəticə çıxarmaq əvəzinə hər yer bir epitetlə yanaşıb özünü bir daha çıxılmaz və çətin vəziyyətdə qoyur. Orada ki, alimlərin hər birinin az qala Ramiz Mehdiyevin çəkisi qədər elmə səhərləri var. Fəzəl mən, bu onun son çırpıntıları ola bilərmi? Yəni, Fəzəl Ağmalı necə düşünür? Son çırpıntılarıdır. Çünki artıq Ramiz Mehdiyevin özü bu mühiti formalaşdırıb, özü bu şəraiti yaradıb, özü akademiyanı zəlil və pis günə qoyubdur və bugün də həqiqətən Azərbaycan elminin inkişafında maraqlı olan bizim dəyərli alimlərimiz, ziyalılarımız akademiyanı bu vəziyyətdən çıxarmaq üçün fikirlərini ifadə edirlər. Mən Misim Mərdanovun, çox böyük hörmət bəslədiyim Misim Mərdanovun yazısına qulaq açdım. Belə üzüsəm yazısını oxudum. Bəli. Konkret faktlarla, argumentlərlə o dərəcədə bu məsələnin ciddi təlini verir ki, deməli, uzun müddət bunun, bu iki il müddətində müşahidəli əsasında meydana gəlmiş olan bu yazıdır. Və bu yazıda zərrə qədər subyektiv məqamlar yoxdur. Zərcə dəyəkliyi ilə ölçülü biçilmiş fikirlərdir, ifadələrdir və heç birinin də arxasında Ramiz Mehdiyevin şəxsiyyətinə zərrə qədər toxunacaq fikirlər, təqramiz məsələlər yoxdur. Ancaq akademiya ilə bağlı, ancaq burada başlamış olan hadisələrlə bağlı, nöqsanlarla bağlı, ünusların zəlil günə salınması ilə bağlı, onların tədrib edilməsi ilə bağlı, elmi mühitin məhv edilməsi ilə bağlı söylənilən fikirdir. Hər bir vicdanlı Azərbaycan vətəndaşı, elmə bağlı olan insanlar bu cür hala dözənməzdir, xanım. Həqiqətən. Biz elm məbədini bu ağır durumdan çıxarmaq üçün ən azı vətəndaşlıq mövqeyimizi ortalığa qoymalıyıq. Ama bizim Ramiz Mehdiyevin nədir? Nə mənə da, ancaq baxımdan şəxsi qərəzliyimiz ola bilər. Heç bir halda, şəxsən, mən uzun müddətdən 2001-ci ildən üzü bəri onunla ən müxtəlif platformalarda onunla qarşı-qarşıyam. Ancaq mənim onunla heç bir şəxsi münasibətlərimdə problemlər yoxdur. Yəni, özüm bunu yaşamamışam. Demək ki, o hesab eləyir. Deməli, o sizi... Baxmıyorum ki, mənə pis eləyə gəlib, hər zaman mənim qarşıma çıxıb, hər zaman mənim vurmağa çalışıb. Çalışıb, ancaq gücü çatmayıb. Çalışıb, gücü çatmayıb. Son ana qədər. İndi tək mənə yox. Onun pisi eləmədiyi Azərbaycanda insan varmı? İnan yoxdur. Onun pisi eləmədiyi, onun yaxşılıq elədikləri adamları da zəlil günə qoyan, ona pislik və cəhənnəm həyatını yaşadan bir insandır bu. Onlardan da çəkmir. Onları da təhdid edir, onları da məcbur edir. Onları da abırdan salır. Öz məşrifi niyyətlərinə tabi etdirməyə çalışır. Bu adam gəhşətdir, bilmirəm. Bu necə bu cür dünya görüşlə, bu cür fikirlərlə, bu cür həyat tərziylə bu insan necə yaşaya bilir? Bu yani, agresiyası nə ilə bağlıdır? Siz necə hesab edirsiniz? Yəni, bu körlük görür. Şəxsi xarakteri ikinci bir tərəfdən mən resumun səsini al. Bir də gülüşdüm xanım. Buyurun. Qoçanla çıxın. Tamam. Hər seyirciler. Bir dəqiq. Hürmətli Fəzəl müəllim efirdən. Alo, xanım. Bəli, buyurun. Buyurun. O 2001-ci ildə Azərbaycan Respublikasına prezident seçilmək istəyirdi. Yəni, bu dəqiq məlumatdır. O zaman Rusiyada bunun dostları ən müxtəlif yolla Ramiz Mehdiyevi prezidentlik kürsünə əyləşdirmək, gətirmək istəyirdi. 2001-ci ildə?
Bari 2001'de de o zaman hatırlıyorsunuz da Hidayet'in seyahatinde problemler var idi. Türkiye'de, aynı zamanda Amerika'da muhalize ağırdı. Ve her tarafa geniş şekilde tebliğat işi aparırdı. Alabiler gururdu ki Hidayet'in seyahatinde çok ciddi problemler var. O ülkenin idare etmek gücünde değil vesaire gaylakır. İkiz adlı yazıları o zaman muhalifetin en muhtelif gazetelerine ötürürdü muhtelif yollarına ve böyle bir tesisat da yaradılır ki Hidayet'in komandasında bundan layıklı, bundan bacarıklı namizet yoktu, bu gelmezdi, prezident olmalıydı vesaire. Böyle tebliğat gidiyor. Yani indi yazdığı megaleleri ben hatırlıyorum o dönemde özellikle muhalifet medyasında X günüyle bağlı çok sayılı yazılar vardı. Ramiz Mehdiyev yazdırırdı deyirsiniz. Hamısını bırakırdı metbuatı, hamısını. Yani İstimariye'yi Hidayet hakkında alt üst etmek, onun seyahatiyle bağlı problemleri şişirtmek ve kusurla Rusya'nın kütlen informasyon vasiteleri bunun imza hakkında sahte malumatları ifra bırakırlar ki Hidayet'den sonra Azerbaycan'da en perspektifli siyasetçi, en üstün demeli imza malik olan cemiyette nüfus sahibi olan Ramiz Mehdiyev. Aha, indi de həmin müxalifətə cib müxalifəti deyir. Bir zaman öz cibində gəzdirdi. 2001-ci ildə, xanım, mən bunu Neftar qazetində açdım, bu maskanı yırtdım. Ramiz Mehdiyevi Hidayev komandasının xəyanətdə həm də şərəfsizlikdə dəyərləndirdim. Belə də yazılar getdi, bir aya yaxın. O vaxtdan təbii ki, bizim aramızda bütün körpülər yandı və mənim də davam, mənim də necə deyirlər, mübarizəm, məqsədim Azərbaycan dövlətçiliyidir. Çünki təsəvvür edin ki, Ramiz Mehdiyev gəlir Azərbaycanın prezidenti olur, indi gör Azərbaycan nə gündə. Allah qorusun. Allah gözümüzə baxdı ki, o zaman Azərbaycan xalqı və Hidayet yolunun sadiq insanları, mən də onun içində olmaqla İrəm Əliyevin təbliğatında tavşiq etdik, onun prezidenti uğruna mübarizə apardıq və o layiq olduğu həmin kürsüyə deməli sahib oldu. Və bugün Azərbaycan dövlətinin uğurları, 44 günlük müharibəmizdə əldə etmiş olduğumuz qələbələr həqiqətən 2003-cü ildə Azərbaycan xalqı nə dərəcədə müdrik olduğunu ortaya qoydu. İndi İlham Əliyev də yəni qətiyyət göstərib onu çıxardacaqmı vəzifədən? Çünki cəmiyyətin ciddi bir hissəsinin tələbidir bu artıq. Bu həmin dövrdə məğlubiyyəti uğramağını, prezident olmamağını heç kimə bağışlamaq istəmir. Bu prezident olmaq istəyirdi. Xahişi ilə, minnəti ilə, yalvarışla cənab prezidentimiz bunu özəli ilə prezident statusuna verdi. Ancaq Elmir Akademiyasının prezidenti. İstədi ki, bunun adını altından prezident geçsin. Bu prezidentə getdi. Ancaq buna yenə doymur. Bununla kifayətlənmir. Məkirli məqsədlərini həyata keçirir. Qaldı geçsin sualınıza bu Elmir Akademiyasının alimlərinin, rəis heyətinin və ümumi yığıncağın səlahiyyətində olan məsələdir. Burada bizim çox dəyərli alimlərimiz Azərbaycanın ilminin xilası naminə öz iradələrini ortalığa qoymalıdırlar və bunu istifaya göndərməlidirlər. Mən düşünürəm ki, Elmlər Akademiyasının ümumi yığıncağına və Elmlər Akademiyasının dəyərli elm adamlarının, elm xadimlərinin gəlmiş olduğu hər hansı bir qərara Azərbaycan dövləti də, ölkə prezidenti də ancaq müsbət reaksiya verə bilər. Yəni bu seçili orqandır. Əgər alimlər bunu istəmirlərsə, istifaya göndərirlərsə, təbii ki, dövlət qurumları da heç şübhəsiz ki, bunu razılaşa bilər. Çünki ölkə prezidenti demokratik dəyərlərə üstün verən bizim dəyərli liderimizdir və hər zaman Azərbaycan xalqının seçiminə çox böyük saygı və hörmətlə yanaşan bir şəxsiyyət. Fəzəl Həm, sonuncu sualım. Siz hakimiyyət mətbəxtində kifayət qədər yaxından tanış olan şəxslərdən biri kimi. Necə düşünürsünüz? Ramiz Mehdiyevin məqsədi ölkə içərisində bir ixtişaş mı yaratmaqdır? Yəni, bugün o konkret şəxsləri itham etmir. Yəni, həm iqtidar düşərgəsində mesajlarını göndərir, həm müxalifət düşərgəsində kimlərisə hədəf alır. Yəni, bu ölkədə qarışıq yaratmağa mı hesablanır? Çünki əlində ciddi resurslar var, yenə media var, yenə siyasi partiyalar var. Niyyət budur, bəli, niyyət budur, təbii ki. Yadıza gəlirsə, mən iki dənə farklı sözünü çox laqqılı şəkildə deyəm. Bu, Elmir Akademiyasına prezident seçildikdən bir neçə ay sonra
artık özüne orada devlet içinde devlet yaratmaya başladı. Etrafına ayrı ayrı hakimiyetten uzaklaştırılan, bu veya diğer şekilde narazı olan insanları etrafına diyerek onlara tapşırıklar verirdi, onları istikametlendirirdi. Ondan başka da artık yazlarda gittiği kimi Elmer Akademiyası'nın bütün iller uzunu, özünü doğrudan strukturunu nefeyleyerek, dağıtarak özüne orada bir aparat yarattı. Ömründe Elmer Akademiyası'nın prezidentin aparatı olmayıp, aparatın yarattığı katipliği davetti. Özde hususi hizmet edilen katipliği yarattı. İnsütlerin rehberlerini komersiya sanki kurumu kimi direktora ve izzatı direktora vesilelerini müyenleştirdi. Ve elmiden uzak ne mümkündüse onu Elmer Akademiyası'na tebrik etti. Bununla bağlı 2020 yılın rümeli evvellerinden başlayarak, haradasa atıyorum ayından başlayarak bu məlumatlar gittiği vaxta ona karşı gazetlerde, mətbuatda, saytlarda ayrı-ayrı ciddi yazılar getdi ve bu ciddi yazılar əhmiyyət vermədi. Ve ancak müəyyən dərəcədə o yazılardan sonra ayrı-ayrı adamlar Ramiz Mehdiyevin yanına getməkdə ehtiyat elədilər ve bunun o niyyətləri baş tutmadı ki, ölkədə onların vasitəsini bir qarma-qarşı yaradı. Sonradan yay ayında, 2020-ci ildə yazıca gəlirsə, pandemiyanın çox ağır bir durumunda nəvəsinə toy elədi. Bəli. Orada çox sayılı insanları dəvət etdi və hər kəsin çox ağır bir durumda olduğu, kütləvi tədbirlərin qadağan edildiyi bir vaxtda çoxlarımızın, övladlarının, toy komsasının, konfetlərinin toz bastığı bir vaxtda nümayişkana şəkildə nəvəsinə toy elədi. Neçə də adamı yandırdı, bəli. Bəli. Və herkəsə meydan okudu. Qanuna da meydan okudu. Dövlətə də meydan okudu. Və insanlara da meydan okudu ki, mən buyam. Mən bütün qanunların fövqündəyəm. Yenə də buna qarşı İctimai rəydə ciddi etirazlar oldu. Buna qarşı ciddi səslər qaldırıldı. Saytlarda çox sayılı yadıma gəlir. Yazılar getdi. Ən müxtəlif insanlar tərəfindən sosial şəbəkələrdə bu qınanıldı, yenə nəticə çıxarmadı. Baxın, bu niyyəti nə idi? İnsanları dövlətə qarşı qaldırmaq. İnsanları, deməli, pandemiyanı qadağan edən hökumət strukturlarına qarşı qaldırmaq. Narazı salmaq ki, niyə Ramiz Mehdiyev uşağını toy edə bilir, biz edə bilirik. Bəli. İndi isə siyasi, faktiki siyasi niyyətlərini ortaya qoyur. Nəhayət Elmer Akademiyasında son hadisələr Kərim Şükürovla bağlı. Tarix institutunun heç bir həqqa, ədalətə söykənməyən mövqeyinə qarşı bunun qərəzli münasibəti. Kərim Şükürov kimi nəcib bir alimə hücumu. Bu da yenə də hesablanıbdır. Həmin tarix institutunun nüfuzunu aşağı salmaq. Tarix institutu kifayət qədər həm də ideoloji bir müstəvi deyil. Orada bugün informasiya müharibəsində bu ciddi bir platforma kimi öz mövqeyini ortalığa qoyur. Doğrudan da həqiqətən həm Yaqub Mahmudovun dövründə, həm indi Kərim Şükürovun dövründə ciddi bununla bağlı işlər gedir. Bunu hədəf almaq, deməli eyni zamanda ermənilərin məqsədlərinə xidmət edən addımlar atmaq, başqasının yazdığı və ya kiminsə yazdığına özünün çətiri altında bu yazılarda erməniləri Azərbaycanda müdafiə etmək, Azərbaycanda erməniləri yerli xalq kimi təqdim etmək kimi məkirli yazıları, monoqrafiyaları, dissertasiyaları ortaya qoymaq və bunları himayə etmək və vaxtilə özünün Baldızı oğlu, erməni olan Baldızı oğlunun vasitəsilə çox sayılı insanların erməni və ermənilərin xüsusilə adlarını, Azərbaycan adları verib bunu ölkədə saxlamaq və ya ölkədən çıxarmaq. Bu cür işlərdir bunun əməlləri. Niyyət də ölkəni saxlamaq, ölkəyə zərbə vurmaq və mən yazıların birində demişdim, bu dünya erməni ailəsinin üzvüdür və erməni, deməli, dünya erməniliyinə, erməni diasporuna böyük sədaqətlə xidmət edən bir insandır
Ve görülür ki bunun ev tapşırıkları da var. Çünkü bunun hayat yoldaşı Milliyet Çevirmenidir. Ve kifayet kadar onu tanıyanlar da bilir ki öz milletine çok büyük bağlı olan Azerbaycan halkına Türkiye nifret besleyen bir insandır. Görüşü çoğunda tersiri var. Ve budur yani.